Aygün xanım, əlbəttə ki, bu pandemiya ərəfəsi olmasaydı, bilirik ki, siz hər il Star Kids Fashion keçirdirsiniz əlbəttə ki və orada neçə min modellər iştirak edir. Bu illərə, əgər bu pandemiya olmasaydı, hansısa bir fashion var idi mi ağlınızda? Əlbəttə, yəni il ərzində bizim şirkətin təqdimatında ən azı 5 layihəmiz təqdim olunur tamaşaçılara. Valideynlərimiz biri-birindən istedadlı kriteriyalara uyğun olan modellərlə castingdən keçirlər və öz evlatlarını bizim belə deyək, layihələrdə, podiumlarda belə deyək, sınayırlar. Uşaqlar bizim layihələrdə iştirak edəndə mən hər zaman valideynlər onu vurğulayıram ki, yəni uşaqlarda bir özlərinə inam hissi, ruh yüksəliyi yaranır. Xüsusən də vətənpərvər mövzularda. Uşaqlara sevgi olmasa bu işi görmək çətin olar. Ona görə o işin çətinliyi bizim gözümüzdə görünmür. Yox, baxmayana nəyə görə sual verdim? Hər uşağın bir nazı var, biri bax belə deyil, biri elə deyil, o cəhətdən vurğuladım. Təbii ki, yəni uşaqların da öz istəkləri var, hərdən olur. Məsələn ki, nümunə olaraq bizim bu az yaşlı balaca Leylamız, biz ona düşünmüşdük bugünkü verilişə gəlmək üçün daha biraz uzun ətəkli bir don düşünmüşdük və Leyla seçimini öz etdi. Bəli, bugün seçimlərində 80-90% Leyla öz zövqü ilə geyinib. Yəni o bizə bildirdi ki, yox, mən uzun geyinmək istəmirəm, yəni mənim geyimim. Təbii ki, artıq uşaqlar körpəlik yaşından öz stillərini tapırlar. Yəni burdan da yenə efir vasitəsilə biz gənc modelyerlərimizə təşəkkür edirik. Çünki 360 gənc modelyerimiz var ki, bu nəinki Azərbaycanın paytaxtı Bakıdan, hətta ən ucqar rayonlardan belə bizə qatılmaq istəyən, öz istedad və bacarını nümayiş etdirən gənc xanımlar var. Biz onların işlərini belə deyək də üzə çıxardırıq, yəni onlara istiqamət veririk. Bakıda, sonra Azərbaycanı xarici ölkələrdə təmsil edirlər. Və yeri gəlmişkən mən istəyərdim gördüyünüz Azərbaycanımızın bayrağı Zəhra Məmmədzadənin əynində. Bu xanım gənc modelyer bizim Aysel Əliyevadır. O geyim o tiki. Bəli, təbii ki, o tiki və geyim müsabiqə zamanı qalib olub, yəni birincilik qazanıb. Çox gözəl. Və yanımızda, yanında əyləşən bizim gözəl qızımız Aliyə bu geyimi Aliyə üçün modelyerimiz Elmira Mustafayeva hazırlayıb. Mən efir vasitəsində Elmirə xanıma təşəkkür edirəm və bərabər həm də Mehri modelimizin, Mehri ayaq üstə dur, səni də giyinir görsünlər və bu giyimə görə də Mehrinin əvəzinə mən təşəkkür edirəm ki, Elmirə xanım, çox sağ olun. Yusuf Əliyevin əynində giyindiyi bu vətənpərvər libas bizim modelyer dizayner Reyhan Muradova'ya aiddir və mən ona da təşəkkür edirəm. Modelyerlərimiz sağ olsun ki, belə gözəl libaslarla bizim modellərimizi sevindirirlər. Deyirəm, xəyalinə biz də gələ, bizə də bir vətənpərvər geyim tikəndə. Əlbəttə, əlbəttə, növbəti verilişlərinizə canla başla. Bax, növbəti efirlərimizin birinə çatdıra bilsə, biz gələ, bax, sizin geyimlərindən çıxaq, elə biz izləyənləri salamlayaq. Mütləq.